Azərbaycan Atçılıq Federasiyasının təşkilatçılığı ilə bu tədbirdə iştirak edən Dövlət Sərhəd Xidmətinin Qaraqoq atları üzərində süvarilər dəstəsinin və rəqs ansamblının təqdim etdiyi Azərbaycanın Kəlağayısı və Qaraqoq atları adlı şou kompozisiyası Birləşmiş Krallığın taxtacının sahibi Ülvi Həzrət 2-ci Yelizabetin kral ailəsinin üzvlərinin və digər tamaşaçıların xüsusi marağına səbəb olub. Şou aparıcısı təmsilçilərimizin çıxışını öncəleyən təqdimatında şou kompozisiyanın əsas elementlərindən biri təşkil edən 1500 ildən çox tarixə malik Azərbaycan kələğasının hələ 2 əsr öncə 1851-ci ildə Londonda keçirilən böyük sərgidə şahzadə Albert tərəfindən öz həyat yoldaşı kraliça Viktoriyaya hədiyyə edilməsinə vurğulayıb. Qədim Vinzor qəsrinin ərazisində keçirilən tədbirdə Azərbaycan nümayəndə heyətinin nümayiş etdirdiyi şou kompozisiyanı hər gün on minlərlə insan canlı izləyib. Televiziya vasitəsilə milyonlarla tamaşaçı milli musiqimizin sədaları altında Qarabağ atlarına süvarilərimizə, rəqqaslarımızın rəqslərinə baxıb. Böyük Britaniyanın nüfuzlu internet portallarından biri Windsor Kral açılıq şousuna həsrətli reportajında Azərbaycanın Qara Bağatlarının iştiraki ilə nümayiş etdirilən şou kompozisiyalarının Kraliça 2-ci Elizabetin ən sevimli tamaşalarından olmasını xüsusi qeyd edib. 11 may tarixində tədbirdə iştirak edən Üliyyə Həzrət 2-ci Elizabet Azərbaycanın kələğayısı və Qaraqax atları şou kompozisiyasına tamaşa etdikdən sonra Azərbaycan nümayəndə heyətinin üzvlərini Azərbaycan açıcılıq federasiyasının vitse prezidentləri Sakit Məmmədov, Bəhruz Nəbiyev və idmançı Xədicə Qulubəylini qəbul edib. Görüşdə kraliçağın həyat yoldaşı Edinburgh Hersoqu Şahzadə Filip, kraliçağın nəvəsi Sussex Hersoqu Şahzadə Harry və digər rəsmi şəxslər iştirak ediblər. Azərbaycan xalq rəssamının Sakit Məmmədovun "Bahar qızı" adlı rəsm əsəri və "Azərbaycan kələğaisi Üliya Həzrət 2-ci Elizabetə" hədiyyə kimi təqdim olunub. Təqdimat zamanı rəsm əsərlərində təsvir edilən "Bahar qızının" Azərbaycanın qədim Novruz bayramının mollarından biri olması. Kələğayın üzərində təsvir edilən xan qızı Natavan, Qara Bağatları, milli musiqi alətləri, xarı bülbül bitkisə haqqında geniş məlumat verilib. Üliyyə Həzrət 2-ci Yezavet Azərbaycan təmsilçilərini nümayiş etdirdikləri şou kompozisiyaya, rəsm əsəri və milli kələğayın hədiyyə edilməsinə görə minnətdarlığını bildirib.